Так, да, хорошо. Rusiya ordusunun Ukraynaya təcavüzü davam edir. Eləcə də işğalçılar layiqli cavablarını almaqdadır. Çernigov vilayətinin Sribni şəhəri yaxınlığında Rus əskərlərinin hərbi kolonu Ukrayna silahlı qüvvələri tərəfindən darmadağın edilib. Давай сюда. А? Так вот ломаем, сейчас держу. Так, так, хорошо. Так. А це ми заберем. Це наше вже. Це вже наше. Так. Давай сюда. А? Так вот ломаем сейчас.